Salam, hər vaxtınız xeyir. Bu da bizim 20-ci dərsimiz. İlk öncə keçən dərsin ev tapşırıqlarına baxırıq. Birinci tapşırıqda cümlələri tərcümə edirik və ilk cümləmiz belədir. O, fransız dilində danışır. Olacaq, he speaks French. İkinci cümləmiz, o, fransız dilində məktub yazır, kişi cinsində. Olacaq, he writes a letter in French. Baxın, burada sadəcə fransız dilində danışır dediyimizə görə French deyirik. Burada isə fransız dilində məktub yazır dediyimizə görə, yəni həmin dildə nəsə edir dediyimizə görə onda in French deyirik. Üçüncü cümlə, anam mənə həmişə parkda oynamağa icazə verir. Olacaq, my mother always lets me play in the park. Dördüncü cümlə, Aysu adətən özü haqqında danışır. Olacaq, Aysu usually talks about herself və yaxud da Aysu usually speaks about herself. Yəni burada biz danışır sözünü həm talks, həm də speaks olaraq işlədə bilərik. Beşinci cümlə, normalda o gözəl görünür. Olacaq, normally she looks nice və yaxud da she normally looks nice. İkinci tapşırıqda isə cümlədəki səhvləri tapıb düzəltmək lazımdır. Birinci cümlənin səhvi he-dir. Belə ki, biz burada ona danışıram deyiriksə olmalıdır him. He demək olmaz. İkinci cümlənin səhvi look sözüdür. Belə ki, biz burada look yox, looks deməliyik. Çünki mübtədamız təkdədir. Üçüncü cümlənin səhvi isə on sözünüdür. Belə ki, biz satdığımız bir şeyin qiymətini deyiriksə onun qarşısında for işlədirik. For. Dördüncü cümlənin səhvi isə talks sözüdür. Belə ki, biz burada hansısa dildə danışıram dedikdə talk yox, speak sözündən istifadə etməliyik. Yəni cümlə olmalıdır, Sevda speaks English. Üçüncü tapşırıqda isə boşluqlara uyğun gələn sözünləri yazmaq lazımdır. Məsələn, birinci cümlədəki boşluqda heç bir sözünü işlətmirik, çünki abroad həm xaric, həm xaricə, həm də xaricdə deməkdir. Yəni, o xaricdə yaşayır demək istəyəndə də şəkilçisi də həmin sözün içindədir. Ona görə də heç bir sözünü istifadə olunmur. İkinci cümlədəki boşluqda isə on sözünü olur, çünki telefonda demək istəsək olur on the phone. Üçüncü cümlədəki boşluqda isə for sözünü işlədirik. Yəni, satdığımız bir şeyin qiymətini deyiriksə, onun qarşısında for sözünü işlədirik. Dördüncü cümlədəki boşluqda isə to sözünü işlənir. Belə ki, look forward to olur səbirsizliklə gözləmək. Yəni, bunu bir birləşmə şəklində öyrənsəz, biləcəksiniz ki, burada to işlənməlidir. Ev tapşırıqlarımız bu qədər. İndi isə keçirik yeni dərsimizə. İlk sözümüz çatmaq, yəni harasa çatmaq. Bu şəkildə yazılır, to arrive deyilir, arrive. Məsələn, mən Gürcüstana çatıram. Öncə Gürcüstan sözünü öyrənək. Deməli, bu şəkildə yazılır, Georgia deyilir, Georgia. Gürcü dili isə bu şəkildə yazılır, Georgian deyilir, Georgian. İndi mən Gürcüstana çatıram demək istəsək, birinci deyirik, mən çatıram, I arrive, ondan sonra da Gürcüstana, yəni Georgia. Amma biz burada to Georgia deməliyik, yoxsa in, yoxsa at. Belə ümumiyyətlə biz bilirik ki, əgər Gürcüstana dediksə, yəni orada istiqamət bildirən AR şəkilçisi varsa, deməli to işlətməliyik. Yəni normalda belədir. Amma arrive sözündən sonra to işlətmək olmaz. Of! Arrive sözündən sonra ancaq in və yaxud da at işlədə bilərik. Yəni, harasa çatıram deyəndə biz orada istiqamət bildirən AR şəkilçisi görsək də to'dan istifadə etmirik. Ya in işlədirik, ya da at. Bəs nə vaxt in, nə vaxt at? Bunu bilmək üçün isə yadda saxlayırıq ki, hansısa ölkəyə, şəhərə çatdığımızı demək istəyiriksə, onda arrive sözündən sonra in sözünü işlədirik. Yox, əgər hansısa məkana çatdığımızı deyiriksə, məsələn, məktəbə, işə, restorana və s. olsa, onda at sözünü işlədirik. Yox, əgər evə çatıram demək istəsək, yəni home sözündən istifadə etsək, onda heç bir sözünü işlənmir. Sadəcə deyirik, arrive home. İndi cümləmizdə deyir ki, mən Gürcüstana çatıram. Yəni, Gürcüstan bir ölkə adıdır. Ölkə olduqda dedik ki, in işlədirik. Yəni, cümləmiz olur, I arrive in Georgia. Amma indi desək, mən saat 6-da aeroporta çatıram. Birinci deyirik, mən çatıram,
I arrive. Ondan sonra isə çatdığımız yeri deməliyik. Onun qarşısında da ya at ya da in sözünü işlədirik. Və burada çatdığımız yer aeroportdur. Bu şəkildə yazılır. Airport deyilir. Airport. İndi biz burada hansısa bir ölkənin adını demədik, düzdür? Hava limanına çatıram dedik. Ona görə də at sözünündən istifadə edirik. Deməli, cümləmiz olur. I arrive at the airport at 6 o'clock. Və yaxud da o'clock sözünün əvəzinə axşam saat 6-dırsa PM, səhər saat 6-dırsa AM deyə bilərsiniz. Digər sözümüz çatmaq. Bu şəkildə yazılır. To reach deyilir. Bəli, bu da harasa çatmaq deməkdir. Amma çətinliklə çatmaq. Yəni uzun bir səyahətdir, uzun bir yoldur. Oradan gəlib çatıram deyəndə onda reach sözündən istifadə edirik. Məsələn, mən İngiltərəyə saat 9-da çatıram. İndi cümləni tərcümə etmədən öncə yadda saxlayırıq ki, to reach feilindən sonra heç bir söz önü işlənmir. Sadəcə reach sözünü deyirik, ondan sonra da çatdığımız yeri. Fərqi yoxdur. Ölkədir, yoxsa hansısa bir məkandır. Və burada İngiltərə bizim yeni sözümüzdür. Bu şəkildə yazılır. England deyilir. England. Cümləmizi isə belə tərcümə edirik. Mən çatıram. I reach. Ondan sonra İngiltərəyə, yəni England. Sonra saat 9-da. At 9 o'clock. Burada da o'clock sözünün əvəzinə səhər saat 9-dursa AM, axşam saat 9-dursa PM deyə bilərsiniz. Və gördüyünüz kimi biz burada reach sözündən sonra heç bir söz önü işlətmədik. Sadəcə ölkənin adını dedik. Amma arrive sözünü istifadə etsəydik, ondan sonra ölkə adı gəldiyi üçün olacaqdı. I arrive in England. Digər sözümüz də çatmaq. Bəli, bu da harasa çatmaq deməkdir. Yeter ama artık ya. Gerçekten yeter ya. Bu şəkildə yazılır. To get olaraq tələffüz olunur. Və çatmaq sözünü get olaraq işlətsək, çatdığımız yeri demədən öncə to sözündən istifadə edirik. Və burada da fərqi yoxdur, ölkədir və yaxud da hansısa məkandır. Hər birində to işlənir. Bir dənə evə çatıram dedikdə, yəni home sözündən istifadə etdikdə, onda to sözünü işlənmir. Sadəcə deyirik to get home. Olur evə çatmaq. İndi desək, mən stansiyaya çatıram. İlk öncə gəlin stansiya sözünü öyrənək. Bu şəkildə yazılır. A station deyilir. Station. İndi qaydaq cümləmizə birinci deyirik, mən çatıram. I get. Ondan sonra da hara çatdığımızı deyirik, amma ilk öncə to sözünü işlədirik, sonra da stansiya sözünü, yəni station. Amma qarşısında da müəyyən artikli işlədirik. Yəni cümləmiz olur. I get to the station. Və yaxud da desək, onlar saat 2-də stadiona çatır. Burada stadion bizim yeni sözümüzdür. Bu şəkildə yazılır. A stadium deyilir. Stadium. Deməli, cümləni tərcümə edəndə birinci deyirik, onlar çatır. They get. Ondan sonra hara çatır? Stadiona. Stadion demədən öncə to işlədirik. Ondan sonra stadion sözünün qarşısında da müəyyən artikli işlədirik. Yəni deyirik to the stadium. Sonra da saat 2-də. At 2 o'clock. Deməli, cümləmiz olur. They get to the stadium at 2 o'clock. Və bu cümlədə bizim mübtədamız onlardır. İndi gəlin onlar sözünü dəyişək. Bunun əvəzinə nəsə cəmdə sözlər deyək. Məsələn, iş yoldaşlarım saat 2-də stadiona çatır. Baxın, indi biz burada onlar demədik. Onun əvəzinə iş yoldaşlarım dedik. Və iş yoldaşı bizim yeni sözümüzdür. Bu şəkildə yazılır. A co-worker deyilir. Co-worker. Və cümləmizdə iş yoldaşlarım dediyinə görə olur. My co-workers. Ondan sonra çatır stadiona, yəni get to the stadium. Sonra da saat 2-də. At 2 o'clock. İndi baxın, biz burada 2 dənə cümlə qurduq. Birində onlar dedik, digərində isə iş yoldaşlarım. Və cümləmizdə dəyişən sadəcə birinci sözümüz oldu. Onlar deyəndə oldu they, iş yoldaşlarım deyəndə oldu my co-workers. Qalan sözlərimiz isə eyni ardıcıllıqla və eyni qayda ilə getdi. Deməli, siz burada they sözünün əvəzinə cəmdə olan hər hansısa bir şəxsi deyib, ondan sonra cümlənizi bildiyiniz qayda ilə və ardıcıllıqla tərcümə edə bilərsiniz. Və biz burada çatmaq sözünü get to olaraq işlətdik. Halbuki çatmaq sözü həm arrive at ola bilərdi, həm də reach. Belə amma bildik ki, reach çətinliklə çatdığımız halda işlənir, amma get to ilə arrive at hər ikisi ola bilər.
Yəni burada hansını istəsəz deyə bilərsiniz. Amma belə gündəlik danışıqda ən çox üstünlük verilən get to-dur. Digər sözümüz tərk etmək və yaxud da getmək. Bu şəkildə yazılır. To leave deyilir. Leave. Məsələn desək, mən bu ölkəni tərk edirəm və yaxud da mən bu ölkədən gedirəm. Yəni hər ikisi eyni mənaya gəlir. Tərk edirəm və yaxud da gedirəm desəz cümləniz eyni olacaq. Birinci deyirik, mən tərk edirəm və yaxud da mən gedirəm. I leave, ondan sonra bu ölkəni. Bu sözü belə yazılır, this deyilir. Ölkə sözü isə belə yazılır, country deyilir. Country. Yəni cümləmiz olur, I leave this country. Baxın, biz burada artıq gedirəm sözünü go olaraq işlətmirik. Yəni tərk edib gedirəm mənasında olur leave. Deməli, yadda saxlayırıq ki, tərk etmək mənasında gedirəm deyiriksə, onda leave sözündən istifadə edirik. Və to leave feilinin digər mənası da çıxmaqdır. Məsələn, mən evdən çıxıram. Deyirik, I leave home. I leave olur, mən çıxıram. Sonra evdən deyəndə də sadəcə home sözündən istifadə edirik. I leave home. Və yaxud da desək, əmim uşaqları saat 7-də işdən çıxırlar. Buradakı yeni sözümüz əmi uşağıdır. Bu şəkildə yazılır. Cousin deyilir. Cousin. Amma bu söz ancaq əminin uşağına yox, həm də dayının, xalanın, bibinin uşağına da deyilir. Yəni, əmi uşağı, dayı uşağı, xala uşağı və yaxud da bibi uşağı olur cousin. İndi birinci deməliyik. Əmim uşaqları, my cousins, sonra çıxırlar, yəni leave. Baxın, burada çıxırlar deyirik. Bunlar şəkilsiz çaşdırmasın. Yəni biz Azərbaycan dilində feili lar şəkilçisi artırırıq, amma ingilis dilində artırılmır. Yəni şəxs cəmdədirsə biz sadəcə feilimizi olduğu kimi deyirik. Onun sonuna s əlavə etmirik. Əgər şəxs təkdə olsa onda onda feili s əlavə edirik. Yəni buradakı lar şəkilçisi bizi çaşdırmır. Onlar nəsə edirlər deyəndə orada larlər bizə lazım deyil. Sadəcə feilin özünü deyirik. Olur leave, ondan sonra işdən sadəcə work yazırıq. Bu dan-dən də sizi çaşdırmasın. Leave work olur işdən çıxmaq. Ondan sonra da saat 7-də. At 7 o'clock. Deməli, cümləmizin tərcüməsi olur. My cousins leave work at 7 o'clock. Amma indi mübtədanı dəyişib. Əmi uşaqları yox, əmi oğlu desək, yəni cümləmiz olsa, əmi oğlu saat 7-də işdən çıxır. Yenə birinci deyirik, my cousin, ondan sonra çıxır, leaves, sonra işdən, work, sonra da saat 7-də. At 7 o'clock. İndi bunlar arasında nə fərq oldu? Baxın, burada biz əmi uşaqları dedik. Yəni, mübtədamız cəmdə oldu. Mübtəda cəmdə olduğu halda biz feilin sonuna heç bir şəkilcə əlavə etmədik. Amma mübtədamız təkdə olanda, sadəcə bir nəfərdən söhbət gedəndə, onda feilin sonuna s əlavə etdik. Və burada mən əmi uşağı yox, əmi oğlu dedim. Bunun da fərqi yoxdur. Əmi oğlu, əmi qızı, dayı oğlu, dayı qızı, bibi oğlu, bibi qızı. Yəni bunların qızı, oğlu, uşağı fərqi yoxdur. Hamısı olur cousin. Və yaxud da desək, qatar 10 dəqiqəyə çıxır. Öncə sözləri öyrənək. Qatar sözü bu şəkildə yazılır. A train deyilir. Train. Dəqiqə sözü isə belə yazılır. A minute deyilir. Minute. İndi cümləni tərcümə edəndə birinci deyirik, qatar çıxır, yəni the train leaves, ondan sonra da 10 dəqiqəyə. 10 dəqiqə olur 10 minutes, amma cümlədə 10 dəqiqəyə deyiriksə olur in 10 minutes, yəni qarşısında in sözünü işlədirik. Və biz burada cümləmizi dəyişib, çıxır sözünün əvəzinə yola düşür desəydik, yenə də cümləmizin tərcüməsi eyni olurdu. Yəni, həm çıxmaq, həm də yola düşmək sözü olur leave. Bir də öyrəndik ki, dəqiqə sözü bu şəkildə yazılır, a minute deyilir. Amma biz bu sözü dəqiqə yox, çox xırda və yaxud da çox kiçik mənasında işlətsək, onda artıq tələffüsünü minute yox, minute və yaxud da minute olaraq tələffüz edirik. Minute və yaxud da minute olur, çox xırda, çox kiçik. Sonra to leave feilinin digər mənası qoymaqdır. Məsələn, qapını açıq qoy. Burada bizim yeni sözlərimiz var, gəlin onları öyrənək. Açıq sözü bu şəkildə yazılır, open deyilir, open.
Və yaxud da bu sözü feil olaraq işlətsək, yəni to open desək, olur açmaq. Yəni open sözü sifət olaraq açıq, feil olaraq açmaq deməkdir. Qapı sözü isə bu şəkildə yazılır, a door deyilir, door. Və gördüyünüz kimi bizim bu cümləmiz artıq nəqli cümlə deyil, əmr cümləsidir. İngilis dilində əmr və xahiş cümlələri birbaşa feillə başlayır. Yəni birinci deməliyəm qoy, leave, ondan sonra qapını açıq, the door open. Deməli qapını açıq qoy olur, leave the door open. Amma indi qapını açıq qoy yox, sadəcə qapını aç desək, onda birinci aç sözünü deyirik, open, ondan sonra da qapını, yəni the door. Və burada hansı qapıdan söhbət getdiyini bildiyimiz üçün qarşısında the artikli işlədirik. Yəni olur open the door. Və yaxud da desək pəncərəni açıq qoy. Öncə pəncərə sözünü öyrənək. Bu şəkildə yazılır. A window deyilir. Window. Cümləmizin tərcüməsi isə belə olur. Leave the window open. Və yaxud da desək sənədləri masanın üstünə qoy. Öncə yeni sözlərimizi öyrənək. Sənəd sözü bu şəkildə yazılır. Document deyilir. Document. Masa, parta sözü isə belə yazılır. Desk deyilir. Desk. Stol sözü isə belə yazılır. Table deyilir. Table. Üstündə, üzərində sözü isə on yazılır. On deyilir. Məsələn, masanın üstündə və yaxud da partanın üstündə olur. On the desk. Və yaxud da stolun üstündə desək, onda on the table. İndi cümləmizi tərcümə etsək, birinci deyirik qoy, çünki əmr cümləsidir. Olur leave. Sonra sənədləri, the documents, ondan sonra da masanın üstünə, yəni on the desk. Deməli cümləmiz olur, leave the documents on the desk. Digər sözümüz zəng etmək, çağırmaq və yaxud da adlandırmaq. Bu şəkildə yazılır, to call deyilir, call. Məsələn desək, mənə zəng vur. Əmr cümləsidir. Deməli birinci deyirik zəng vur, call, sonra da mənə, me. Olur, call me. Və yaxud da desək, Leyla mənə zəng vur. Baxın, burada Leyla xitabdır. Yəni, adını çəkib müraciət edirəm. Birinci onu deyirik, yəni kimə səsləniriksə onun adını deyirik. Ondan sonra yenə eyni qayda ilə birinci feilimiz gəlir. Call, sonra da mənə, me. Deməli olur, Leyla, call me. Amma indi desək, Leyla hər gün mənə zəng vurur. Bu artıq əmr cümləsi deyil, bu nəqli cümlədir. Yəni, burada artıq Leyla sözü mübtədadır. Burada xitab idi, yəni sadəcə müraciət edib sözümüzü deyirdik. Burada isə artıq haqqında danışdığımız şəxsdir. İndi birinci deyirik, Leyla zəng vurur, yəni Leyla calls, sonra mənə, me, sonra da hər gün, every day. Yəni, cümləmiz olur, Leyla calls me every day. Və yaxud da desək, zəhmət olmasa mənə zəng vur. Burada artıq əmr yox, xahiş eləyirik və zəhmət olmasa sözü bu şəkildə yazılır, please deyilir, please. Deməli, birinci deyirik zəhmət olmasa, please, ondan sonra da mənə zəng vur, yəni call me. Və yaxud da please sözünü sonda da deyə bilərsiniz, yəni call me please. Digər cümləmiz, o mənə hər gün zəng vurur. Birinci deyirik, o zəng vurur, kişi cinsində olsa he calls, mənə, me, sonra da hər gün, every day. Və yaxud da desək, mən onu həmişə balım çağırıram. Yəni, burada artıq zəng vurmaq yox, çağırmaq mənasında işlədirik. Deməli, birinci olur, mən həmişə çağırıram, yəni I always call, sonra onu, her, sonra da balım, yəni my honey. Və bal bizim yeni sözümüzdür. Bu şəkildə yazılır, honey deyilir, honey. İndi isə gəlin, keçdiyimiz sözlərdən ibarət ingilis dilində ən çox işlənən ifadələr və yaxud da idiomlar öyrənək. Məsələn, demək istəsək, mən həll edərəm. Yəni, nəsə bir məsələdir, demək istəyirsiniz ki, mənlikdir, mən həll edərəm, onu mənə burax. Onda deyirik, leave it to me. Yazanda belə yazırıq, deyəndə isə leave it to me deyirik. Leave it to me. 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 Leave it to me, boss. Leave it to me. Just leave it to me. Leave it to me. Və yaxud da demək istəsək, başa düşdüm, anladım, onda belə yazırıq, I get it deyirik. I get it. I get it! I get it is an expression that you can use to say I understand. Və yaxud da kimisə çox əsəbləşdirmək.
Bunu demək üçün birinci drive sözünü deyirik. Ondan sonra kimi əsəbləşdiririksə onu, ondan sonra da up the wall. Və burada gördüyünüz bu söz divar deməkdir. Belə yazılır, wall deyilir, wall. Besides, my dad has been driving me up the wall. Driving me right up the wall. İndi cümlə qurub desək ki, o məni çox əsəbləşdirir. Birinci deyirik o, yəni she. Ondan sonra drive sözü sadəcə mübtəda she olduğu üçün s əlavə edirik. Olur she drives. Sonra burada kimi əsəbləşdirir onu deməliydik. Məni əsəbləşdirir deyiriksə olur me. Ondan sonra da up the wall. Deməli cümləmiz olur she drives me up the wall. Yəni o məni çox əsəbləşdirir. Və yaxud da işi bitirmək. Yəni bugünlük işi bitirmək desək, onda belə yazırıq. Call it a day deyirik. Call it a day. And call it a day. Call it a day. Call it a day. We'll call it a day. Call it a day. Məsələn desək, gəlin bugünlük işimizi bitirək. Birinci deyirik gəlin, let's, ondan sonra da bu ifadəni, yəni call it a day. Və yaxud da demək istəsək, olsun da, vecimə deyil, istədiyin qədər ağla. Bax, bu kimi ifadələri bu şəkildə yazırıq. Cry me a river deyirik. Cry me a river. Cry me a river. Cry me a river. Oh, cry me a river. Sonuncu ifadəmiz çox həyəcanlanmaq və yaxud da coşmaq. Bu şəkildə yazılır. Go bananas deyilir. Go bananas. Go bananas. Go bananas. Go bananas. Və bu söz yanında s olmadan banan sözünün yazılışıdır. Banana deyilir. Banana. Məsələn, mən onu görəndə çox həyəcanlanıram. Birinci deyirik, mən onu görəndə, yəni anda əndə şəkilçisi olur when, ondan sonra I see her, sonra da çox həyəcanlanıram. Yəni I go bananas. Deməli cümləmiz olur. When I see her, I go bananas. Bugünlük dərsimiz bu qədər. İndi keçək ev tapşırıqlarına. Birinci tapşırıqda cümlələri tərcümə edirik. İkinci tapşırıqda cümlədəki səhvləri tapıb düzəldirik. Üçüncü tapşırıqda isə boşluqlara uyğun gələn söz önlərini yazırıq. Yox, əgər heç bir söz önü uyğun gəlmirsə, onda həmin hissəni boş qoyuruq. Ev tapşırıqlarımız da aydın oldusa, sağ olun, salamat qalın. Gələn dərs görüşmək ümidi ilə. Və bu arada videoları bəyənən, paylaşan, dəstək olan hər kəsə təşəkkürlər.